Tokyo Olimpiadasında güreşçilərimizdən Rafiq Hüseynov Ermənistanlı rəqibinə qalib gələrək bürünc medalın sahibi olub. 77 kq çəki dərəcəsində çıxış edən Rafiq mükafat turunda görüşdə Karapet Çalyanı məğlub edib. Bununla da idmançımız yay Olimpiya oyunlarında komandamıza 3-cü medalı qazandırıb. Xatırladaq ki, daha əvvəl judoçu Irina Kinzerska və boksçu Alfonso Dominguez ölkəmizə bürünc medal qazandırmışdılar. Qeyd edək ki, Rafiq Hüseynov turnirə 8-də 1 final mərhələsində İsveçli Ali Xüsusi idisi məğlub etməklə başlamışdı. O 4-də 1 finalda Qırğızistanlı Akşol Mahmudovla bacarmamışdı. Qırğızistanlı güreşçi finala yüksəldiyindən təmsilçimiz təsəlliverici görüşlərdə iştirak etmək hüququ qazanıb. Burda isə Hüseynovun rəqibi əvvəlcə Tunisli Lamiet Maaf idi. 11-1 hesablı inamlı qələbə qazanan pəhləvanımız bürc medal uğrunda görüşdə Ermənistanlı rəqibini də üstələyərək fəxrə kürsüyə qalxıb.